Ate, dur! Ate, dur! Ate, söndür de o zibili. Başıma düşür axı. Abla, sen de gel yemeğini ye. Dersi geçikirsen. Yaxşı. Ate, dur. Geçikirik mektebe. Adım Şakirdi. Yorğunam, yuxusuzam, kökəm və lalam. İndi eşitdiyiniz səs mənə aid deyə yox, bilmirəm. Çünki mən heç vaxt öz səsimi eşitməmişəm. Amma inanıram ki, mənim çox məlahətli səsim var. Düz başa düşdünüz. Mən həm də karam. Bu mənim anamdır. Mən uşaq olandan anamın başı ağrıyır. Həmişə də günahı məndə görür. Niyə? Onu da bilmirəm. Daha da uşağım, dələ, öyrənəcəm. Üstəm, həni? Yolu keçəndə atanın əlindən tut. Yaxşı. Sağa sola bax. Yaxşı. Ruhuna bax da. Sən də ehtiyatlı ol. Gibi. Ata tez ol. Hiç sözü lazım var. Bəs sonra mənə dedi ki, mənim Nərgizdən yox, Şahilədən xoşum gəlir. Mən də ona əsəbləşdim ki... Ne? Mən də ona əsəbləşdim ki... Gül! Şahilədən mənim xoşum gəlir. Sonra Şahilədə bunu eşitdi, mənə dedi ki, mənim sizin heç birinizdən xoşum gəlmir. Şöbri! Mənim Vüqardan xoşum gəlir. Sonra bu da oğlumdur. Məndən fərqli olaraq həm danışır, həm də eşidir. Amma biraz çox danışır. Bağışla, yaxşı ya pis çaldığını bilmirəm. Sizə maraqlı ola bilər ki, əgər mən eşitmirəmsə, insanlar necə başa düşürəm? Zor eləm, sən deyirəm, vermirəm. Çox sadə. Ay, sən deyirəm, verirəm. Dodaqdan oxumağı bacarıram. Keçir məni o yana. Maşınlar da baxmır. Yavaş, yavaş. Yavaş, yavaş. Maşın vurar məni. Yavaş, gözlə, gözlə. Sən ol, yavaş, yavaş. Lal və kar olduğum üçün heç vaxt şikayət etməmişəm. Ay, sağ ol. Çox sağ ol. Çox sağ ol. Get, get. Çünki dili olub danışa bilməyənləri də görmüşəm. Eşitməyi bacarıb, eşitmək istəməyənləri də. Amma hərdən söhüşsəyə bilmədiyim üçün pis olur. Nə oldu yenə? Gidib, ebi içiyimi? Fikirləyəmə, mənə də çox deyib, gəl. Danışmaqla deyil, gər adamın başı dolu olsun. Bəlkə də çoxunuzun mənə yazığı gələcək. Amma bu mənim heç vecimə də deyil. Çünki mən utanmadan deyirəm ki, mən lalam. Ay,
nene, ne olar? Dedim ki, yok. Bircə dəfə oxuyum da. Hayda, bu televizorun səsi də məni dəli elədi. Başım partlayır. Mənim başım ağrıyır, ged at onçunu oxu. Of, atam bilməyəcək axı. Düz oxuyuram, səhv oxuyuram. Sən at onçunu oxu, mən buradan qulağa saram. Yaxşı. Ata, sabah mahnı oxuyacam. Qulağa sarsan. Demək kimi? Deyirəm ki, sabah mahnı oxuyacam. Tədbirdə qulağa sarsan. Başlayıram. Gözlərin qarəsinə abalam, bir nəsə qurban demişəm. Qaşların tağına ayar, qurban yerinə can demişəm. Aman, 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 razı pinhanımı xəlq içirə məni faş elədi. Görəsən, eşidə bilməyəcəyimi bilə-bilə qulaq asmağım pisdir, ya eşidə bilməyəcəyimi bilə-bilə onun oxuması. At, bu qədər. Şey? Hə, xoşda gəldi. Sabah gələcəksən də? Mən? Hə. Ata, nəniyə deyər saxlatdırmışam, deyər sana da gələr. Cibi. What is that? Məməkçi, məməkçi. Çay süzüm. Gəl, gəl. Məməkçi, bəcəl, dəbəl, dəbəl, dəbəl. Getmirəm, başım ağrıyır. Evdən bayrə çıxmağa halım yoxdur. İməkçi. Abala. Mən yaşlı adamım. Allah eləməmişkə, evdən bayrə çıxaram, başıma bir iş gələr, yıxılıb eləyərəm. Özü də bilir, iş nə olmayacaq. Tərsliyinə salıb gəlmək istəmir. Mənə elə baxma. Bilirsən, evdə nə qədə işim var? Mən bu evdə təkəmə tək. İşlər tökülüb qalıb. Hamısını özüm eləyirəm. İmi içimi, içimi. Ne? Narahat olma, Rüstəmi özüm evləndirəcəm. İndidən onun üçün qız gözaltı eləmişəm. Əla qızdır. Ömrüçəm, Yaş, mənim üçün taksi tutarsan gedərəm. Avtobusuna gedməyə halım yoxdur. Məçi, çinci, məçi, məməçi. Yaxşı, yaxşı, yaxşı. Yaxşı, qoy çayımı içim. Gecən xeyirə. Ata, gecikmə ha.
Ha, haradasan? Giz içersen al. Ben de gelirim de o yolu. Gezişirik. Bura bak. Bir tane buna bak Necdet. Veloaz'dan. Kreditle vereceğiler. Buradan pul alan kimi bir tanesini kardeşin götürür. Çivi. Çivi. Ne de olmaz. Ha, Avrupa'da hal mı sürür? Çivi. Sen Allah baş vitirimi sen. Gel. Gezişirik. Çivi. Çivi. O dehşet. Cidden part değil. Enke. Çivi. Canım çıxdı. Şu anda sifətindən zəhirmar yağır. Bir gram şirinliyi yoxdur. Kim? Qaynanama quşamış. Kim? Kılıçlı. Hə, demişəm, gəlir. Mi? Bildim, gəlir. Yaxşı. Tərsiz, hə, kuklala. Dayı, bir dənə bizim məsələmizi həll eləyərdiniz. Hədi, gəldim də, qaçmıram ki. Gedikir. Nə qədər elədi? Elə iki adam başa. Allah səni balası. Nə şeydir uşaq bu? Ata, bu deyə bu məni təbrik elədi, amma bu yox. Heç. Uşağı təbrik eləməmsiniz. Ənə ev adamsınız. Hələ də deyirsiniz ki, pulu ver. Hə, Allah saxlasın. Uşağı təbrik edin, görün. Dayı, biraz problem var. Saxla, sakin. Uşağı təbrik elə. Dayı, bir dənə söz deyim. Hədi sus, dal aldı ki, danışacaq da. Eşitirəm. Yox, dayı, mən bir şey demək istəyirəm. Sakit dur, təbrik elə. Açarsa, təbrik elə. Şakir. Cəd. Başa salmak istiyordum ki o... Bildim niye uzadırsan, ben size... Timmy! Kışkırma. İkimizi türmeye atacaklar. Ben türmeye düşmeyi istemiyorum. Ay kız ne türmeye bir de gidi yanda. Sen lazım mıydı? Oturmuştun da gülücüm evinde. Ne lazım mıydı sen? Ne hemen? Beş masa ne indi? Fira Allah hakkı yeri değil. Bir de gidi yan. Eli boşayacağım. Ay sen alacağım. Koşmak dolacağım bir yerde. Diyeceğim polislere. Diyeceğim ki ben hiç eylemedim. Ben oturmuştum maşında sen vurdun. Sen eledin. Korkuram ben sana. Dil de öyle basıp beni yesen ancak. İşin gücün meynendi. Den sakla. Nasıl değil? Yakışsan mı kaç? Şimdi... Hiç... Baş... Sol. Peki sus değil. Sus değil siz. Bəlkə acıb, açsız. Git, yemin al. Nəsə al, get, su al. Başqanı alın. Məni al. Yeridi onu. Nəsə deyir? Baş. Nə?
Başa düşmüyorum kardeş, ne deyirsən? Cemi. Necə vurmuşsan yazın, dil de tutulub. Ne başa düşmüyorum, Allah ki başa düşmüyorum, ne deyirsən? Başını deyir. Neyin başını? Aynın başını deyir. Aynın başını deyir, sür. Həmin yerə sür. Ece. Aynın başı, tez elə. Aynın başı düşüb yəkin, tez elə. Fikirləşirdim ki, nə olsun evlidir? Boşanacaq, mənə alacaq. Mən onun ürəyinə yatmışam, o da mənim ürəyimə yatıb. Hər gün mənə söz verir, hər gün biri boşayacağım. Niyə? Çünki səni sevirəm. Səhv də eləmişəm, evlənmişəm, Türkiyəyə gedib evlənmişəm. Hər gün mənə yalan danışır, 2 ildir. 2 ildir, hər gün bu insan mənə yalan danışır. Bax, mən olmayım, siz olun. Evlənərdiniz bununla, evlənərdiniz. Ay qız, nə gic-gic danışırsın, o mənə niyə evlənsin? Vapşı da mən niyə evlənim oyuna? Gör, sən evlənmək istəyənə evlənirsən, hə? Gör, sən vapşı məndən yaxşı kimi harada tapacaqsın, hə? İbi! Hə, buradır. İbi, hey! İbi, İbi! Gözlüyür, deyir ki gözlüyür. Gözlüyür, gözlüyür. Buraya sana. Hı, gözlüyürəm. Bəlkə kimsə götürür, biz gələnə qədər. Gözdə nəsən, necə adamsın, gözdə görə tapır ya, yox. Avara eləyib səhərdən bizi, hə? Dansın səhərə kimi boyu. Kimə? Ha, nədir? Kimi? İyi, kimi? Ha, pulum yoxdur. Valla sift eləməmişəm. Kimi? Hə, nə istəyir? Hə? Miçi? Miçi, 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 miçi. Getmək istəyirsən harasa? Kimi? Pulun var, pulun. Bu mi, miçi, bu evi, miçi evi, bu nimi. Hə, pulun olsa da aradan çıxar da səni. Hə, sən Allah, dey qabaq maşından get, dey baba birincidir. Get minona get. Sən ala, mən sütü eləməmişəm. Dey, qabaq maşını sındırma, qapını sındırma. Qabaq maşını, get qabaq maşını. Dibi, dibi, dibi. Ay, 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 xəstə sənsən. Dibi. Orada əmdil var, gəl mənim qabaqma çıxır. Get dedim qabaq maşından da. Dibi. Xəstə deyəsən. Dibi. Kardeşim kart vur. Ne? Kart vur da kardeşim kamera çeçir abi. Bi. Baktım cim, yok. Cim. Baktım yok kardeşim kart vur dedi. Ne? Olmaz akıyla. Günde ben ne çiğne ile adamla rastlaşırım. Kartı vur dedi. Yolumuzdan kalmıyor. Ne için? Ne düş. Düşmen cedir. Ben vurarım. Bi. Bi. Oldu oldu çek. Oldu oldu.
Bunun da dili açılmadı ya. Bağışlamam. Ay. Ay. Ay kimi hara gedirsen meşə də ölə bura. Mi biçi biçi bu tibbi. Nə deyirsən ki? Yox, bura tanıyıram səni. Buraxa bilmərəm amma. Bu olmaz belə. Kimi? Bil. Yox, yox. O alınmır. İqramı da yarımçıq qoymuşsan. Dilxor olmuşam sən Allah gəl. Seyli, mən... Kimi, bici. Kimi, kimi. Yox, bu nədir axı? Gəl sən Allah gəl. Müdür gələcək indi. Gəl. Kimi, bici. Bu viddə səni buraxa bilmərəm. Dress code yox, o deyil. Yox, gəl çıx fayda. Bici. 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 Kimi. Ne yaparsan? Ne olur burada? Şaşır müəllim, siz ne inirsiniz? Ne olur? Ben valla bu eski geldi, yeri çağırır. Ben bırakam benim, bir tamaşaya bakıram da. Valla yaxşı ki müəllim siz geldiniz, sağ ol. Yoksa benim namusum, iffetim. Aydındır. Şaşır müəllim, başa düşün. Bu halda sizi... Ayağınıza ne olur? Yaxşı, yaxşı gəlin, kömək elə. Məcim. Buyurun, buyurun. Əyləşin, əyləşin, əyləşin. Narahat olmayın, əyləşin. Çox sağ olun, bu Jalənin çıxışı idi. İndi isə 5A sinif şagirdi Rüstəm Əhmədzadənin mahnısına qulaq asaq. Hazırlaşmışıq, biz bu qədər məşq eləmişik, hər şey yaxşı olacaq. Bugün mahnı oxumayacağım. Niye? Çünkü benim oxuduğum mahnını atam eşitmeyecek. Rüstem. Xahiş edirəm əlimə. Mahnını saxlayın. Saxlayın. Mən bugün mahnı oxumayacağım. Çünkü atam benim oxuduğum mahnını eşidə bilməyəcək. Ona görə mən də belə qərara gəldim ki, elə bir şey eləyim ki, atam da bunu görsün, eşitsin və hiss etsin. Amma əvvəlcə bir söz daha demək istəyirəm. Ata, ola bilər ki, sən hamının atası kimi deyilsən. Ola bilər ki, mən sənin səsini heç vaxt eşitməyəcəm. Ola bilər ki, sən mənə heç vaxt səni çox istəyirəm oğlum deyə bilməyəcəksən. Amma sən həmişə bunu mənə hiss etdirmişsən. Və mən də indi öz tamaşamı sənə hiss etdirmək istəyirəm.
getdikcə böyüyür. Hələ daha çox böyüyəcək. Onu heç vaxt tək qoyma. Darıxıram sənin üçün. Mən onun gözlərindən baxıram sənə. Həyat mənə bir şey öyrətdi. Bir insanın nə qədər qüsuru olur olsun, ətrafında onu sevən, qayğısına qalan insanlar varsa, onun xoşbəxt olmamaq kimi bir şansı qalmır. Əgər o insan bunlara baxmayaraq yenə də xoşbəxt deyilsə, deməli o sadəcə xoşbəxt olmaq istəmir. Mənim hekayəm idi. Hardan gəlməsən beynimə çağladın mı söylə, yanımda görmək məni söylə. Mənim hekayəm səssizliklə başladı
səssizliklə də bitir. Gitme kalsın.